Nənəsi. Demək, həmin qızımızın nənəsi İlhamə xanım xəttədir. Bəli. İlhamə xanım, vaxtınız xeyir. Axşamınız xeyir. Hal qəziyyə nədir? Nə baş verib? Bu qız bizim Eyüblü kəndində məktəbdə oxuyurdu. Tovuzun Eyüblü kəndi. Hə, Tovuzda Eyüblü kəndində. Aha. Bunu da anası eşitdi ki, cəmdə bir oğlana verib ailə qurublar. 28 yaşında oğlan. Oğlana. Nə vaxt oradan olub? Oradan da iki ay olar. İki ay ondan olar. Sonra da məktəb bunu çağırdı. Məktəb bunu, məktəb uşağı istədilər. Şu həmən oradan da çıxartdı qızı anası, Günara xanım. Uşağı çıxartdı, gətdi öz baldızının oğluna verdi. Bir dəqiqə. Demək, iki ay başqa yerdə olub qızımız. Hə. Düzdürmü? Bəli, bəli. Başqa bir oğlana qoşulub qaçmışdı, yoxsa necə? İki ayda elə bil ki, məsələn, o bir ay onun evində qalıb, bir ayda baldızın bibisi oğluna veriblər də qızı. Bir ay başqasında olub bu qız, indi də bir ayda bibisi oğlunun yanındadır. Bəli, bəli, bəli. İndi martın 11-i toyudur. İndi ikisində də atası ilə anası razılıq verib, özləri yola salıblar. Gedib, yoxsa necə olur? Bəli, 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 özləri. Birincidə də toy olmuşdu. Birincidə anası elçi gəliblər, veriblər də oğlan balına. Elçi gəlib, toysuz, nişansız falan götürüblər, aparıblar, elə? Hə, özləri həmən günü elçi gələn vaxtı qızı götürüb aparıblar. Hara aparmışlar, hansı kəndidir? Sabir, Zəymə. Zəymə kəndi. Bəli, Zəymə kəndinə. Şəmkirin Zəymə kəndinə. Bəli, Zəymə, hə. İndi ondan sonra, demək, qızı qaytarıblar və indi Şəmkirin bəli. Sabir kəndinə ərə veriblər. Sabir bibisi oğluna. Bibisi oğluna. Bu qız biraz orada göndərirlər qar, biraz burada göndərirlər qar. O qız yaxşı oxuyan qız idi. Necə? Yaxşı oxuyan qız. Bəs özünün razılığı olub mu qızın? Yox. Uşaq deyək, 15 yaşında qız nə razılığı? Aydındır. Bəs qohumlar müdaxilə eləməyiblər və yaxud da ki, icra hakimiyyətinə, hüquq mühafizə orqanlarına bildirməmişsiniz bunu? Yox, onu ki, məktəb bildiribdir, məktəb çağırdı Zəymə verəndə. Zəymədən də məktəb gəldi, sonra da məktəbdən çıxartdılar qızı, 9-cu sinifdə. Aydındır. Məktəbdən çıxartdılar, çox yəqin ki, hansı dövlət strukturu işə qarışmışdı, elə? Bəli, məktəb işə qarışmışdı. Aydındır. Atası hardadır? Atası nə fikirləşir bu uşaq haqqında? Atası da oradadır, bacısı girdə qalır. Həmin o evdəki uşaq gedib o evə, düzdürmü? Bəli. Öz bacısının oğluna verib qızı? Bəli. Səbəb nədir ki, bu qızı belə tez başdan eləmək istəyirlər? Mən bilmirəm, Allah haqqı bilmirəm. Mənim o qıza yazdı, ürəyim ağrıyır. İki dəfə dalbadal və indi ata da gedib bacısının evində qalır. Nədir məsələ? Evdə çörək yoxdur. Qız da oradadır. Yəni ki, bilirsiniz nəyə görə? Yəni ki, atasının yanındadır bu qız. Halbuki bizim kətdə söylürlər ki, martın 11-i, 12-si toyudur. Hə, demək, buna don qeydirirlər ki, atası ilə qonaq gedib qalıb orada. Amma əslində deyirlər ki, toy olacaq, elə? Bəli, hə. Yəni, toy olmağı barədə tam olaraq dəqiq informasiya yoxdur. Dəqiq informasiya... Oğlan Şüştəpəlidir, dədəsi. Qabaşdı, Sabirkətdəndir. O qızı ora aparırlar ki, dədəsinin yanındadır da bu. Halbuki, bütün kəs söylür ki, mən o günləri qızın o vəziyyətini mən gördüm, deyə bilmirəm. Ancaq... Qızın özü ilə danışmışsınız mı? Qız nə deyib? Qız heç nə. Qız bizə imkan vermirlər ki, biz qızla danışaq. Anası gir. Aha, aydındır. Birinci dəfə də atası, anası razılıq verib və götürüb bir ay saxlayıblar. Hansısa oğlan götürüb alıb saxlayıb yanında, eləmi? Bəli, Zəymədə 28 yaşlı oğlanım. Çəkiliş olsa, aparıb evinə də göstərərəm hamısını. Aydındır. Biz indi birazdan müvafiq qurumlarla əlaqə saxlamışıq, onlar xəttə çıxacaq və biz bu məsələ ilə məşğul olacaq. Neçənci sinifdə, 15 yaşında neçənci sinifdən çıxarılıb uşaq? Neçənci sinifdən çıxarılıb məktəbdən? 9-dan. 9-u bitirəndən sonra elə? Hə. O yaşı uyğun deyil, onun 15 yaşı var. O ailə qədri, ailə bilmirlər, ailə nə olduğunu bilmir o qız.
Aydın məsələdir, istənilən halda bu cinayətdir. Azərbaycan qanunvericiliyinə görə bu cinayətdir. Anası da cinayət taşıyır, atası da cinayət taşıyır. Bir də bəs ailənin içində münasibətlər necədir? Ata, ana, övlad necədir münasibətlər? Onlar atasıyla, qızla, anasıyla, atası ayrılmışdılar. Neçə ildir gəlib, mənim yoldaşımın evində ev tikib orada qalırdı. Kim? Qız, qızın anası, Gülnarə xanım. Hə. Atasından ayrılmışdı, Şiştəpədə olurdu. Gəldi, mənim yoldaşımın da, babası da, dədəsinin evində yurt ev tikib orada qalırdı. Aydın da. Bəs baba da bayaq bizlə danışmışdı, o da danışa bilərmi bizlə? Hə, danışa bilər, verirəm bir dəqiqə. Hə, zəhmət olmasın. İlk qardım. Axşamınız xeyir. Axşamınız xeyir. Adınız nədir? Mənim adım Yusubov, Şahin Müseyevov. Şahin bəy. Mən belə başa düşürəm ki, İlhamə xanım nənəlikdir, düzdürmü? Bəli, bəli. Hə, siz doğma babasısınız bu qızın. Bəli, bəli, bəli. Bu qızdan savayı o evdə neçə evlat var? Yəni, o ailədə neçə evlat olub? Mənim iki qızım, bir oğlum olub. Sizin yox. Nəvənizin, indi ərə verilən nəvənizin bacısı, qardaşı varmı? Bəli, bəli, bəli. Onlar da gənc yaşında evləndirilib. Üç bacı, bir qardaşdılar. O bacıları gənc yaşında evləndirilib. Balacadırlar, onlar ən böyüyü budur. Daha kiçiklər, aydındır. Bəs siz bu məsələyə müdaxilə eləmək istəmişsinizmi ki, etməyin, eləməyin, doğru deyil? Mən deyirəm, bağışda. Şahin bəy. Mənim qızımı götürüb qaçmırlar. Şahin bəy, bu məsələ ilə bağlı gedib ərizə yazmaq lazımdır. Siz ərizə yazmışsınızmı? Mən yox, mən qorunlar o qapıya, mən o qorunlar da gedəm. Yəni, istənilən məsələyə ərizə əsasında baxırlar. Rəsmi müraciət olmalıdır. Sözlə dedim, elə keçmir. İstər polisə, istərsə də ki, icra hakimiyyətinə hökmən gedib ərizə yazmaq lazımdır ki, bu məsələyə xahiş edirəm, bir əncam çəkəsiz, çəki düzən verəsiz bu məsələyə. Əl atasız, çünki bu cinayətdir, 15 yaşında uşağı heç kimin ixtiyarı yoxdur ki, ərə versin. Şahin bəy, təşəkkür edirəm, minnətdarım. Minnətdarım, xüsusən də burada bir şeyə diqqət çəkmək istəyirəm ki, bizim bu qızımız, demək, BBC oğluna ərə verilir. Ehtimal, bax, bu deyirlər ki, indi BBC-nin evində də onun oğluna ərə verilir, atasını da aparıblar ora ki, ört bastır eləsinlər ki, sanki bura qonaq gəlirlər. Bu dəfələrlə efirlərdə deyilib, dəfələrlə deyilib ki, qohum, yaxın qohum nigahlarından xəstə uşaqlar doğulur. Dəfələrlə deyilib ki, bu etik deyil, ki, bu biabırçılıqdır, olmaz. Ən azından ona görə ki, uşaqlar xəstə doğula bilər. Ehtimalı 1-ə 5 artır, 1-ə 10 artır. Olmaz, bütün həkimlər bunu deyirlər.